Ənənələr möhkəmlənir, tərəfdaşlıqlar güclənir, modern dünyanın yeni çağırışları realizə olunur və nəhayət Avropa ilə Asiyanın qovşağından, yer kürəsinin önəmli səthindən kosmosa yeni körpələr salınır. Bakı 50 ildən sonra müstəqil Azərbaycanın paytaxtı kimi növbəti qlobal tədbirin ev sahibi olmaqla göyləri fəth etmə yolunda strateji bir addım atır. Bir həftə ərzində təşkil olunan və 100-dən çox ölkənin 5000-dən çox nümayəndəsinin iştirak etdiyi Beynəlxalq Astronavtika Konqresi heç şübhəsiz ölkəmizdə kosmos sənayesinin və aparıcı texnologiyaların inkişafına dəyərli töhfələr verəcək. Daha geniş anlamda isə insanların kainatı kəşf etməsinə və yeni kəşflərin bəşəriyyətin gələcəyinə həlledici təsir göstərməsinə vəsilə olacaq. Xoş gördük, hörmətli tamaşaçılar. Bakı Konqresinin zəngin proqramı ilə bağlı obyektiv məlumatlar və detallı görüntülər sizi gözləyir. Tuna bəy, xoş gördük. 74-cü Beynəlxalq Astronavtika Konqresinə paytaxtımız ev sahibliyi edir və son bir neçə günün statistikası və ortaya çıxan real mənzərə onu deməyə əsas verir ki, uğurla ev sahibliyi edir. Bu konqresin əhəmiyyəti nədə görürsünüz? Ümumiyyətlə, biz bilirik ki, Azərbaycan kosmik cəmiyyətin fəal, etibarlı üzvlərindən biridir. Perspektivdə bu uğurları daha da irəliyə daşıya biləcəyikmi konqresdən sonra? Təşəkkür edirəm. Bəli, artıq 2 oktyabr tarixindən doğma şəhərimiz Bakı 74-cü Beynəlxalq Astronomika Konqresinə ev sahibliyinə başladı və artıq lap əvvəldən biz deyə bilərik ki, iştirakçı sayına görə konqres uğurla başladı. Belə ki, buna görə olan məlumata görə iştirakçıların sayı 5300-ü keçmişdir və artmaqda davam edir. Hətta. Bizim əlbəttə gözləntimiz belə idi, çünki ilin əvvəlində biz el müsabiqəsi elan etdikdən sonra artıq 95 ölkədən 3600-dən çox elmi iş təqdim olunmuşdu konqresə və onlar müsabiqədən keçərək bir hissəsi bizim konqresdə 190-a yaxın texniki sessiyada çıxış etmək hüququ qazanmışdırlar. Bundan başqa 95 ölkə yalnız elmi sahədə təmsil olunsa da, bu konqres ancaq elmi konqres yox, həmçinin biznes konqresidir. Bəli. Və bununla bağlı bizim bu gün konqresdə 137-dən çox ölkədən qonağımız var. 137. Bu da Azərbaycanın artıq kosmik sahədə də bir hub olduğunun göstəricisidir. Belə ki, bizim konqresimizdə həm şərqdən, həm qərbdən, həm şimaldan, həm cənubdan bütün ölkələr təmsil olunurlar və bir-biri ilə kosmik sahənə gedən trendləri müzakirə edirlər. Yüzlərlə biznes görüşləri keçirilir, müqavilələr imzalanır, yeni əlaqələr qurulur. Bakı Beynəlxalq Astronavtika Konqresindəki plenar zallar, maraqlı mövzular, texniki sessiyalar, bir sözlə, hər bir detal xüsusi səriştələrlə hazırlanıb və iştirakçıların böyük marağına səbəb olur. Ələxüsus da konqres çərçivəsində təşkil olunan sərgi fərqli bir apava yaradır. Görüntülər vasitəsilə baş verən prosesləri dərk edir, özünü yeni bir dünyada, kosmosda hiss edirsən. Welcome to Space Adventure. Kosmos macerasına xoş gəlmişsiniz. Azərkosmosun stendindəyik. Hazırda aktiv görüşlərin getdiyini şahid oluruq. Təbii ki, görüşlərlə bağlı birazdan soruşacağım, amma öncə sərginin əhəmiyyətinə toxunaq və burada nümayiş olunan stendlər, ümumiyyətlə sərgi nə dərəcədə əhatə edir? 74-cü Beynəlxalq Astronavtika Konqresi Azərkosmos və Beynəlxalq Astronavtika Federasiyasının birgə təşkilatçılığından həyata keçirilir. Əslində, bu konqres bizim ölkəmiz üçün yad bir konqres deyil. 50 il öncə biz bu konqresə ev sahibliyi etmişdik. Məhz Sovet dövründə ilk dəfə Bakı şəhərində bu konqresə ev sahibliyi olunmuşdu. O vaxtlar 30 ölkədən 1500-dən çox qonaq bizim Bakımıza gəlmişdi və doğrudan da Bakı o həyəcanı yaşamışdı. Onda çox maraqlı bir deviz də var idi hətta.
kosmik elm ve texnika elm sahəsində nüfus adlı bir deviz var idi. Bu il isə artıq global çağırışlar ve trendler kosmosa şans verir. Doğrudan da bu 74-cü Beynəlxalq Astronastika Kongresi çərçivəsində biz kosmosa bir şans verdik. Dünyanın 70%-dən çox ölkəsi artıq qeydiyyatdan keçdi ve bugün Azərbaycanda bu öz stendlərlə nümayiş elətdirirlər. Hal-hazırda büyük bir stendləri siz görürsünüz ve burada təbii ki, dünyanın 3-4 bir yarından her bir yerine, bütün belə deyək, qitələrdən artık burada stendlər özlərini çıxış eləyirlər. Burada sırf məsələlər elə gördüyünüz kimi kosmos sahəsinin bir geyimidir. Bu müasir bir trenddir. Bəli, astronautlar adətən bu geyimdən. Bəli, kosmosda istifadə eləmirlər var da. Bəli, bəli, kosmonautlar bu geyimdən məhz istifadə eləyir ve belə deyək, onlar da dövrə görə öz geyim modalarını dəyişirlər. Özünüz bilirsiniz də, 60-cı illərin skafandr geyimləri bir fərqli, indi isə tamam bir fərqli, daha yığcan və kompakt və daha belə istifadəyə yararlıdır. Qardaş ölkənin bir neçə qurumunu, bir neçə şirkətini burada görmək təbii ki, bizi qürurlandırır. Bilirik ki, artıq Türkiyədə uzay yolculuğuna hazırlaşır. Bu baxımdan məsələyə yanaşdıqda, hazırda bu cür sərgilərin keçirilməsinin Türkiyə üçün önəmini, əhəmiyyətini nədə görürsünüz? Evet, burada biliyorsunuz Türkiye olarak bir pavilyonumuz var. Pavilyonumuzun çatısı altında uzay alanında çalışmalar yapan önemli teknolojiler geliştiren şirketlerimiz var. Bunun yanı sıra Türkiye Teknoloji Takımı Vakfı olarak biz de burada bir standımız yer alıyor. Teknofest'i biliyorsunuz Azerbaycan'da geçtiğimiz ay Mayıs ayında düzenlemiştik. Dünyanın en büyük uzay havacılık ve teknoloji festivali. Bu yıl Türkiye'de 3 farklı büyük şehrimizde Cumhuriyetimizin 100. yılına özel gerçekleştirdik ve toplamda 4,5 milyondan fazla ziyaretçiyi festivalimizde ağırladık. Teknofest'in en önemli ayaklarından birisi de teknoloji yarışmaları. Özellikle uzay ve havacılık alanında gençlerimizi geleceğin teknolojilerini hazırlayacak teknoloji yarışmaları düzenliyoruz. Biz de Türkiye Teknoloji Takımı Vakfı olarak Can Azerbaycan'da düzenlenen Uluslararası Uzay Konferansı'na buradaki girişimlerimizi dahil ettik. Onların çok güzel çalışmaları var ve bu çalışmaları buradaki uzayda söz sahibi olan ileri teknoloji geliştiren şirketlerle bir araya getirmek bizim için çok önemliydi. Biz Hello Space'iz. Hello Space olarak dünyanın en küçük uydu standardı olan cep uydular üretiyoruz. Bu gerçek bir uydu, bir maket değil, mühendislik modeli. Uydumuzun ismi İstanbul. Geçen Haziran ayında SpaceX Falcon 9 roketiyle tabii uzaya gönderdik. Uydumuz başarıyla çalışıyor hep uzayda. Ne için istifade eder siz bundan bu uydudan? Nesnelerin interneti IoT tamamlı veri iletişimi için. Bildiğimiz gibi dünyanın birçok noktasında iletişim sorunları var IoT veri transferi için. GSM şebekesi okyanusları, dağları, ormanları kapsayamıyor. Burada zorluk çekiyor. Biz de uydularımızla uzaydan bu veri iletişimini sağlıyoruz. Arkadaşlarımıza da göstereyim. Kanaca bir uydudu ama gördüğü işler çok büyük. Gördüğü işler çok büyük. Biz bu uydulardan 80 tane uzaya göndererek bir takım uydu ağı oluşturacağız. Tıpkı Elon Musk'ın Starlink projesi gibi. Dünyadaki bütün veri iletişim sorunu çözmeye hedefliyoruz. Çin istehsalı olan VR eynəklər vasitəsilə hazırda kosmosdayıq və hərəkət edirik. Bura ekrandan da izlədiyiniz kimi Çinlilərin Marsda və yaxud da ki, digər planetlərdə yaratdığı və yaxud da yarada biləcəyi müəssisələrdir. Tədbir çox qızğın şəkildə, belə deyək, dinamik şəkildə gedir. İnsanlar sayı hesabı yoxdur. Artır, günün biz birinci yarısında belə hesab eləsək, ziyarətçilər dayanmır. Ardarda axın-baxın gəlirlər. Bu, məsəl üçün, Birləşmiş Ərəb Əmirliklərinin Muhammed bin Rəşid mərkəzidir, kosmik mərkəzidir. Burada görürsünüz, onlar artır. Elə buradan da gördüyümüz kimi, bu cür sərgilər, həm də investorların cəlbi, əməkdaşlıq müqavilələrinin imzalanması, belə deyək, tərəfdaşlığa gedən bir yoldur. Bu baxımdan məsələ yanaşdıqda artıq bir neçə gündür ki, bir iki kongres davam edir. Biz Azərbaycan olaraq
hansısa bir yeni əməkdaşlıq müqavilələri imzalamışıq mı? Bəli, perspektivlər nələrdən ibarətdir? Bəli, əlbəttə. Azərbaycan artıq belə deyək, 2013-cü ildən kosmik bir ailənin üzvüdür. Bizim ilk peykimiz orbita buraxılanda 2013-cü ildə, Azərspace bir peyki orbita buraxılanda. Biz sadəcə Azərkosmos bir peyk operatoru olaraq fəaliyyətə başladı. Kommersiya hissədən başladıq, amma gördük ki, əslində kommersiyanı da həyata keçirmək üçün bizə doğrudan da çoxlu beynəlxalq əməkdaşlıqlar lazımdır. Biz bu beynəlxalq əməkdaşlıqlar sayəsində artıq bir neçə, belə deyək, dünya təşkilatlarının üzvü, Beynəlxalq Astronavtika Federasiyası olsun, Beynəlxalq Telekommunikasiya İttifaqı olsun ki, artıq biz olan üzvü və burada bunların sayəsində bizim beynəlxalq əlaqələrimiz qurulur. Və təbii ki, bu konqres çərçivəsində artıq biz bir çox memorandumlar imzalamışıq. Buna misal olaraq biz bilənləri İslam Təşkilatı ölkələrinin ARSOSCO təşkilatı ilə bir əməkdaşlıq memorandum imzalıq. Siz təsəvvür edin ki, ARSOSCO artıq Azərbaycanın, Azərkosmosun bir layihəsi var. Biznes, innovasiya və elm kosmos sahəsində o layihəyə yarım milyon dollardan çox investisiya etməyə hazırdır. Və bizim memorandumumuz bunun sayəsində oldu. Global Networking Forumunda 18 ədəd belə bir forum olmuşdur. Burada da kosmik sahədə gedən son trendlər, son nailiyyətlər müzakirə olunur. Həmçinin texniki sessiyalarımızda davam edir. Texniki sessiyalarımızda həm dünyadan olan kosmik agentliklərin, təşkilatların işçiləri, həmçinin də azərbaycanlı mütəxəssislər öz elmi nailiyyətlərini, kosmos sahədə olan nailiyyətlərimizi dünyaya təqdim edirlər. Kongresdə həmçinin dünya kosmik sahəsinə töhfəsi olan insanların mükafatlandırılması baş tutur hər gün. Elə kongresin açılış günündə SpaceX şirkətinin qurucusu və hazırda baş mühəndisi Elon Musk dünya kosmik mükafatını aldı. Həmçinin kosmik sahədə nailiyyətlərinə görə James Webb teleskopunu hazırlayan komanda da dünya kosmik mükafatını, komandalar üçün olan mükafatını aldı. Bu mükafat NASA, Avropa Kosmik Agentliyi və Kanada Kosmik Agentliyinin komandalarına verildi. Çox üzr istəyirəm. Diqqətimizi cəlb edir. Demək olar ki, həm yerli, həm də xarici ziyarətçilər, iştirakçılar bu monitorların qarşısına yığışıblar. Burada nədən bəhs olunur? Hansı fəaliyyət icra olunur? Kongresin texniki proqramı iki hissəyə bölünür. Bəziləri bizim öyrəşdiyimiz otaq formatında keçirilir. Bəli. Amma kosmik kongres sözsüz ki, müasir bir formatla seçilməlidir. Kosmik kongresdə biz həmçinin interaktiv formada təqdimatlar üçün də ərizələr qəbul etmişik və bugün 500-dən çox insan öz interaktiv formatda olan təqdimatlarını bu interaktiv monitorlar qarşısında təqdim edirlər. Bu James Webb teleskopundan aldığı olmuş şəkillərin nümayişidir burada. Burada insanlar gəlir, James Webb teleskopundan əldə olunan şəkillərə baxırlar, izləyə bilərlər. Bəli. Həm də insanlar burada özlərini sanki kosmosda hiss edirlər. Bəli, bir anda kosmosda hiss edirlər, əlbəttə. Getməsək də, getmə imkanımız olmasa da, sərgiyə gəlib, atmosferi yaşaya bilərik. Elə kongresin özünün də bir devizi var da, kosmosa şans verək. Bəli, bəli, oradan hamı hər yerdən çəkilmiş canlı şəkillərdir. Bu kosmik aparatların NASA-nın, belə deyək, mərkəzində tikdirdiyi kosmik aparatlardır. İsrail Aerospace sənayesinin artıq stendindəyik. Bir iki gün əvvəl deyilə biz kongres çərçivəsində həmin bu tərəfdaşlarımızla biz Azersky 2-nin hazırlanması üzrə Azersky 2 proqramı layihəsi çərçivəsində əməkdaşlıq müqaviləsini imzaladıq və müqavilənin şərtlərinə uyğun olaraq müqaviləyə əsasən məhz Azersky 2 proqramının daxilində 2 peyki olacaqdır. Bu 2 peykdən birincisi İsraildə, ikincisi isə Azərbaycanda.
uydu uygulama olarak çok farklı alanlarda uzayda uygulama geliştiriyoruz. Mesela gözlem uydusu yapıyoruz. Daha önce yaptık, fırlattık. Evet. Hatta bu yıl Nisan'da en son bir uydu daha fırlattık, imece uydusunu. Geosinkron haberleşme uydusu alanında çalışıyoruz. O da inşallah 2024'ün ilk yarısında onu fırlatacağız. Evet. O alanda çalışmalarımız var. Bir de derin uzay konusunda, evet, uzay bilimi konusunda çalışmalarımız var. Bunlar sistem düzeyinde, alt sistem ekipman düzeyinde de uyduda kullanılan aşağı yukarı bütün ekipmanları ve alt sistemleri de Türkiye'de üretiyoruz. Azerbaycan'la paylaşmaya, bölüşmeye hazırız. Tabii beraber çalışma konusunda sürekli Azerkozmos'la görüşüyoruz. İnşallah iyi işbirlikleri olacak ileride. İnşallah. Hatta palazalar da sergini ziyaret etmeye için gelipler. Burada ise biz İtalya Kosmik Agentliğinin standında onların SkyMed adlı yeni müşahidəsi peykinin şəkillərini görürük. İndi artıq o fırlandıcı bizə şəkilləri göstərəcək. Onlar yer müşahidəsi sahəsində ixtisaslaşmış peyklərdir və hal-hazırda onlar kənd təsərrüfatı, iqlim dəyişikliyi və ətraf mühitin mühafizəsi və digər urbanizasiya sahələrində istifadə olunan peyk təsviblərdir. İndi artıq fırlandıcı onlar, belə deyək, yeri çəkən, bəli, Earth Observation, yəni Earth Observation ingiliscəsi, daha doğrusu Azərbaycancası yeri müşahidəsi peyki. Zəhmət olmasa operatorumuza xahiş edək həmin görüntüləri təqdim etsin. Kosmosdan bir belə görsən. Bəli. Artıq detallı təsvir etmişsin. Artıq bilirsiniz, o ayırd etməyə uyğun olur. Məsələn, 1.5 ayırd etmə olur, 0.5 ayırd etmə olur. Artıq ayırd etməyə nisbətdə olan şəkillərin buraxılmasıdır. Kongresin hər günü müxtəlif mövzulara həsr olunub. Bu sənaye, bu kosmik elm, bu kosmik hüquq və digər sahələrdir və hər gün də bu tematikaya uyğun olaraq müxtəlif tədbirlər keçirilir. Yəni tədbirlər yalnız plenar, xüsusi sessiyalar və texniki sessiyalarla yekunlaşmır. Digər müxtəlif tədbirlər keçirilir və hər günün də öz mükafatçısı olur. Və beləcə kongresimiz artıq 4-cü günüdür. Uğurla davam edir. Biz kongres iştirakçılarından çoxlu pozitiv, müsbət rəylər alırıq. Bu bizi daha da sevindirir. Demək, Bakıda keçirilən kongres həqiqətən uğurludur. Hətta demək olar ki, bir çox amillərinə görə, yenə də alınan rəylərə görə bundan öncə keçirilən kongreslərdən daha maraqlı və daha gözəldir. Belə hörmətli tamaşaçılar, obyektivin növbəti buraxılışını təqdim etdik. Nəzərə alsaq ki, Astronavtika Kongresinin də əsas şüarı birlik, sülh və əməkdaşlıqdır. Bu mənada Azərbaycanın kosmik cəmiyyətdə daha böyük uğurlar qazanacağına əminlik yaranır. Sonda isə ümumiləşdirmə apararaq söyləmək olar ki, ölkəmizdə təşkil olunan bu kimi beynəlxalq tədbirlər 21-ci əsrdə yeni reallıqlar yaradaraq prezident formalaşdıran Azərbaycanın qədim tarixinin, zəngin mədəniyyətinin, ictimai və sosial həyatının, iqtisadi potensialının, təşəbbüskarı olduğu qlobal nəqliyyat enerji layihələrinin, siyasi və diplomatik məharətinin dünya sakinləri tərəfindən daha dərindən mənimsənməsinə gətirib çıxarır. Yeni üfüqlər açılır və son nəticədə əldə edilən hər bir uğur xalqımızın, dövlətimizin rifahına, milli hədəflərimizin reallaşdırılmasına xidmət edir. Daha parlaq sabahlarda görüşmək, Azərbaycanlıların kosmosdan bizi salamlaması diləyi ilə. Salamat qalın.